Bidət nədir? Lüğət baxımından bidət daha öncə olmayan bir şeyi ixtira etmək deməkdir. Yəni, daha öncə onun bənzəri olmayıb. Öncədən nümunəsi olmayan bir yenilikdir. Əlbəttə, bu absurd bir iddia olar ki, İslam yenilik və ixtiranı rədd edir. Çünki belə bir qadağa yoxdur. Bir də yeri gəlib deyim, son dövrlər filan şey Quranda yoxdur. İddiası yaman yaranıb. Bununla Quranda filan şey yoxdursa, bidət və edilməsi haramdır. Lakin bu iddianı edənlər nədənsə öz iddialarını sübut etmək istəmirlər. Sən nəyə əsasən deyirsən ki, Quranda olmayan bir şeyi etmək bidətdir? Yaxşı, terminoloji olaraq bidət nədir? Şəriətdə və alimlərin istilahında bidət lüğət mənasından tamam ayrı şeydir. Bidət, şəriət sahibi və dini gətirənin yaratmadığı, qanuni hesab etmədiyi və razılıq bildirmədiyi bir məsələni dinə nisbət vermək və ya ona daxil etməkdir. Yəni, dində din adı ilə nə isə artırmaq və ya azaltmaq bidət hesab olunur. Yəni, nə Quranda, nə də sünnədə əsası olmayan bir şeyi dində yaratmaqdır. Çünki bunu sən öz tərəfindən etmiş olursan. Deməli, bidət o şey deyilir ki, onun üçün İslam mənbələrində xüsusi və ya ümumi şəkildə bir dəlil olmasın. Yaxşı, bir şeyin bidət olması nə ilə təyin olunur? Adətən bu mövzuda Peyğəmbərdən nəql olunan hədisə istinad olunur. Hər bir bidət azğınlıqdır. Bu hədisin əsasında cəmiyyətdə xüsusi əhəmiyyətə malik olan hər bir yeniliyi bidət hesab edə bilərsənmi? Əlbəttə ki, yox. Şəriəti təyin edən kəsin vəzifəsi hökmü bəyan etməkdir. Onun misdaqını, yəni nümunəsini təyin etmək deyil. Bidətin həqiqəti odur ki, kimsə Allaha və dinə iftira məqsədi ilə bir şeyi dinə əlavə etsin, yaxud ondan azaltsın və onu Allaha dinə nisbət versin. Deməli, bidətin meyarı məlum oldu. Bir şey barəsində şəriətə müvafiq dəlil olduqda, həmin şey bidətdən çıxmış olur. Buna əsasən də şəriətə müvafiq dəlili iki yerə bölə bilərik. 1. Bir məsələ onun həddi-hüdudu, təfsilatı və cüziyyatı barəsində Qurandan və ya sünnədən xüsusi dəlil olsun. Məsələn, fitr və qurban bayramlarını qeyd etmək, Ərəfə və Minada toplaşmaq və s. 2. Quran və ya sünnədən ümumi dəlil olsun. Yəni, bu ümumili yenilik üçün misdaq olsun. Əlbəttə bu şərtlə ki, Peyğəmbərin dövründə olan həqiqət və mahiyyətlə ittifaq təşkil etsin. Forma baxımından fərqli olsa da, məzmun baxımından eyni olsun. Məsələn, Quranda deyilir ki, düşmənlərin əleyhinə bacardığınız qədər qüvvə toplayın. Ayədə döyüş atlarından söz açılır. İndiki dövrümüzdə at, ox, qılınc hazırlığı görməliyik, ya necə? Top, tüfəng hazırlığı görmək bidətmi sayılacaq? Bu ayədə iki dəlil var. Xüsusi dəlili budur ki, düşmən əleyhinə onun hücumundan müdafiə üçün hazırlıq etmək lazımdır. Bu, ilahi bir əmirdir. Amma ümumi dəlil odur ki, sən bu hazırlığı öz dövrünə müvafiq şəkildə etməlisən. Havadan, sudan, qurudan müasir texnika ilə təchiz olunmalısın. Fikrimi izah edə bilirəm. Ümumi dəlil misdaq rolunu oynayır. Yaxşı, bir misal da çəkim. Quranda ayə var ki, Quran oxunan zaman onu dinləyin, susun, bəlkə sizə rəhm olunsun. Peyğəmbərin dövründə bunun misdaqı nə idi? Gedirdilər Peyğəmbər məscidinə, Quran dinləyirdilər. Bəs indiki dövrdə misdaq təkcə budurmu? Texnologiya inkişaf edib, radio, televiziya, internet və s. YouTube-dan dinlədiyim Qurana da aid edilə bilərmi bu ayə? Aha, deməli, hər iki mövqe üçün şəriətə müvafiq dəlil sayılır. Daha sən deyə bilməzsən ki, yox, telefondan Quran dinləmək bidətdir. Deməli, ümumi dəlil bütün dövrlərə və insanlara şəriətə müvafiq dəlil hesab oluna bilər. Gərək adamda insaf olsun. Təəssüb, kin-küdurət yaxşı şey deyilir. Əgər cəmiyyət arasında meydana gələn bir yenilik cəmiyyətin inkişafına, kəmala çatmasına, Allahla münasibətinə müsbət təsir edirsə və fəsadın qarşısını alırsa, gözəl bir sünnə hesab edilir və müqəddəs şari buna razıdır. Bidət məsələsində əsalətul ibahə məfhumunu da bilməliyik. Yəni, müqəddəs şəriət qurucusu tərəfindən bir şey barəsində xüsusi qadağa bildirilməyibsə, onun mübah və caiz olması anlamını verir. Bu qayda bütün şəriət hökmlərinə aiddir. Hə, Quranda yoxdur, o yoxdur, bu yoxdur. Hər olmayan haramdır mı, bidətdir mi, əzizim?
Quran gərək qəti şəkildə bu barədə bildiriş etməlidir. Peyğəmbərin vəzifəsi haramları bildirmək olub, nəinki halalları izah etmək. Haramı bildirdikdə yerdə qalanı nə sayılır, hə? Bir şeyin haram olmasına əldə açıq, aydın dəlil olmalıdır. Ənam surəsinin 119-cu ayəsində maraqlı bir ifadə var. Məzmun belədir ki, yəni sizə nə olub ki, üzərində Allahın adı çəkilmiş heyvanların ətindən yeməyəsiz? Halbuki məcburiyyət qarşısında yeməli olduğunuz şeylər istisna edilməklə, sizə haram buyurduqların artıq Allah müfəssəl şəkildə sizə bildirib. Şübhəsiz ki, çoxları şəriət məsələlərini bilmədiklərindən nəfslərinin istəklərinə uyaraq xalqı düz yoldan azdırarlar. Sənin Rəbbin həddi aşanları ən yaxşı tanıyandı. Bu ayədən nə başa düşürsünüz? Yəni, bir şeyin haram olduğunu açıqlamağa gərək varsa, Allah onu bəyan edəcək. Mübah və caiz işlərə ehtiyac yoxdur. Məsələn, Quran orucu batil edən şeylərdən söz açıb. İndi Quran orucu batil etməyən şeyləri də deməli idi. Axı, bu sadə bir məntiqdir. Məncə, bugünlük bəsdir. Ardını Allah müvəffəq etsə, növbəti videoda danışaram.